videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Rusiya Liberal Demokrat Partiyasının lideri Vladimir Jirinovski yenidən Türkiyənin üzərinə hürüb. Türkiyələr heç bir zaman Turanı qura bilməyəcək. Konkret az bildirir ki, Vladimir Jirinovski deyib, Türkiyələr heç bir zaman Turanı qura bilməyəcək. 2-3 hətta 4 parçaya bölünəcəklər. Çünki hamısı müstəqillik istəyirlər. Erdoğanın məqsədi Osmanlı dövlətini yenidən diriltməkdir. Jirinovski Türk ordusunun güclü olduğunu söyləyən spikerə sərt cavab verib. Türk ordusunu nə zaman harada gördünüz? 100 ildir hansı savaşı qazanıb Türk ordusu? Türkiyənin parçalanmasında ən önəmli təsiri kürdlər göstərəcək. Jirinovskinin bu cür danışmasını yaşıl işıq yandıran tərəfin Kreml olduğuna şübhə yoxdur. Jirinovski bundan başqa Azərbaycana qarşı sərt ifadələr işlədi. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.